Bizim ziyalıların bir hissəsi sadəcə olaraq özlərinə bəraət qazandırmaq üçün bu ifadələrdən istifadə edirlər ki, mən siyasətə qarışmıram. Haqsız tutulan bir insanı müdafiə eləmək, cibinə narkotik atılan bir gənci müdafiə eləmək, nahaq yerə universitetdən qovulan bir tələbəni müdafiə eləmək, döyülüb istintaq prosesində döyülüb öldürülən bir vətəndaşın öz həyatını itirməsinə etiraz eləmək müxalifətçilik deyil, vicdan məsələsidir, Vüsal bəy.